Salam, ardıcıllık ədədi və həndə sistem mövzusunun ilk videosuyla qarşınızdayıq. Əvvəlcə bu mövzuda, bu videoda ardıcılıqla bağlı misallara nəzər salacağıq. Növbəti ikinci videomuzda isə məhz ədədi və həndə sistemlə bağlı misallarla tanış olacaqsınız. Əvvəlcə ardıcılığın nə olduğuna bir qısa nəzər salaq. Və sonra da ona ait misallara başlayaq. Birincisi, ardıcıllıq elə bir funksiyadır ki, onun təyin olması naturiyyətlərdir, qiymətlər çoxulsa bütün həqiqətlərdir. Təkrarlayaq, ardıcıllıq elə bir funksiyadır ki, təyin olması naturiyyətlərdir, qiymətlər çoxluğu isə bütün həqiqətlər çoxluğudur. Yəni, biz istənilən bir funksiya ardıcıllıq deyə bilmərik. Məsələn, ayın bərabərdir 5 bölək n minus 3 bərabərliyi ardıcıllıq deyil. Çünki bu bütün naturiyyətlər çoxluğunda təyin olunmamışdır. N-in yerinə 3 yazdıqda biz ardıcıllığın bu ifadənin qiymətini hesablaya bilmirik deyə bu ardıcıllıq deyil. Məsələn, ayın bərabərdir 5 bölək n plus 2 arzına baxsaz. Bəzi uşaqlar çaşdırırlar. N bərabər mənfi 2 olduqda məlum bunun qiymətini hesablaya bilmirik. Amma n bərabər mənfi 2 natural ədəd deyil. N-in yerini istənilən natural ədədi yazsaq, biz bu ifadənin qiymətini hesablaya bilirik. Yəni, bu ardıcıllıqdır. Amma bu ardıcıllıq deyil. Ümumilikdə, ardıcıllıq elə bir funksiyadır ki, Təyin oblası bütün natural ədədlər olmalıdır. Bütün natural ədədlər olmalıdır. Yəni, n-in yerinə istənilən bir natural ədəd yazanda qiymətini hesablaya bilməliyik. Və o zaman həmən funksiyaya biz sonradan ardıcıllıq deyəcəyik. Ardıcıllığın hədlərinin qiyməti mənfi də ola bilər, müsbət də ola bilər, sıfır da ola, hər şey ola bilər. Ardıcıllığın, yəni qiymətlər çoxluğu, əgər biz bir funksiyaya ardıcıllıq dəyəndən sonra onun qiymətlər çoxluğu, yəni ardıcıllıqdan asılı olaraq dəyişir və qiymətlər çoxluğu istənilən bir həqiqət ola bilər. Ardıcıllıqlar monoton artan, monoton azalan və sabit ardıcıllıq olmaqla 3 yerə bölünür. Bəzən ardıcıllığın hədləri arasında həm artma, həm də azalma da müşahidə olunur. Belə 4 yer, 4 növə bölündüyünü deyə bilərik. Əgər ardıcıllığın sonrakı həddi əvvəlki həddlə müqayisə eləsək, nəticəsi sıfırdan böyüksə, monoton artan ardıcıllıqdır. Nəticəsi sıfırdan kiçiksə, monoton azalandır. Nəticəsi sıfıra bərabərsə, sabit ardıcıllıqdır. Və ya ardıcıllığın monoton artan azalan və ya sabit olmasının hədlərin nisbətinə baxmaqla da təyin edirlər, amma bu zaman o nisbəti vahidlə müqayisə edirlər. Sonrakı həddin əvvəlki həddə nisbətini vahidlə müqayisə edir. Nəticə vahiddən böyüksə artan ardıcıllıqdır. Nəticə sonrakı həddin əvvəlki həddə nisbəti vahiddən kiçiksə azalan ardıcıllıqdır. Sonrakı həddin əvvəlki həddə nisbəti vahidə bərabərsə, yəni ardıcıllığın bütün hədləri eyni qalıbsa, adından göründüyü kimi bu da sabit ardıcıllıqdır. Sabit ardıcıllıqdır. Elə ardıcıllıqlar var ki, hədlər arasında həm artma, həm də azalma müşahidə olunur. Məsələn, ayın bərabərdir. Mənfi 2 üstü n ardıcıllığına baxsaq, bunun bir neçə həddini yazsam, 1 yazanda mənfi 2 eləyir, 2 yazanda 4 eləyir, 3 yazanda mənfi 8 eləyir, 4 yazanda 16 eləyir və s. Diqqətlə baxsaq, hədlər arasında həm artma, həm də azalma müşahidə olunur. Belə ardıcıllıqlar da mövcuddur. Ardıcıllıqların hədlərinin yazılışına görə başqa növlərə də bölürlər. Aşağıdan məhdud ardıcıllıq, yuxarıdan məhdud ardıcıllıq və hər iki tərəfdən məhdud ardıcıllıq. Yəni, ümumilikdə məhdud ardıcıllıq da deyirlər. Məsələn, ayın bərabərdir n kvadratı ardıcıllığına baxsaq, bu ardıcıllığın bütün hədləri hansısa bir ədəddən böyükdür. Məsələn, bu ardıcıllığın bütün hədləri mənfi 3-dən böyükdür. N-in yerinə qiymətlər yazmaqla görmək olar. Və yaxud da ki, bu ardıcıllığın bütün hədləri 1-dən böyük bərabər. Daha dəqiq isə 1 yazanda 1 eləyir, 2 yazanda 4 eləyir və s. Əgər ardıcıllığın bütün hədləri
müəyyən bir ədəddən böyükdürsə, bütün hədlər boyu müşahidə olunursa, bu arzuluğa aşağıdan məhdud arzuluq deyirlər. Aşağıdan məhdud arzuluq deyirlər. Məsələn, ayın bərabərdir. Ayın bərabərdir. Mənfi M kub arzuluna baxsaq, 1 yazanda mənfi 1 eləyir, 2 yazanda mənfi demək 8 eləyir, 3 yazanda mənfi 27 və s. Arzuluğun bütün hədləri indi, məsələn, 5-dən kiçikdir deyə bilərik və yaxud da daha dəqiq bütün hədlər mənfi 1-dən kiçik bərabər olduğunu deyə bilərik. Əgər arzuluğun bütün hədləri müəyyən bir M ədədindən kiçikdirsə, belə arzuluğa yuxarıdan məhdud arzuluq deyilir. Amma elə arzuluqlar var ki, məsələn, ayın bərabərdir. Ayın bərabərdir. Məsəl üçün, bir belə en arzuluq. Arzuluğun bütün hədləri nədənsə kiçikdir və nədənsə böyükdür. Bütün hədlər boyu müşahidə olunursa, belə arzuluğa sadəcə məhdud arzuluq deyilir. Məsələn, ayın bərabər bir belə arzuluğun hədlərin yazmağa çalışsa, eni yerinə bir yazında bir eləyir, iki yazında ikidə bir eləyir, üç yazında üçdə bir eləyir və s. Arzuluğun bütün hədləri, məsəl üçün, 5-dən kiçikdir. Məsələn, mənfi 2-dən böyükdür, deyə bilərik. Daha dəqiq desək, arzuluğun bu arzuluq üçün ayın kiçik bərabər 1-dən böyükdür 0-dan. Bu arzuluq üçün, ayın bərabər 1-dən arzuluq üçün. Bütün hədlər nədənsə, hansısa bir ədəddən, həqiqətdən kiçik, həqiqətdən böyükdürsə, belə arzuluğa məhdud arzuluq deyilir. Yeri gəlmişkən, arzuluğun bütün hədlərin cəmini SN-lə işarə edirlər. İlkin həddin cəmi A1 plus A2 söhbət SN-lə işarə edilir. Söhbət sonlu arzuluqdan gelir. SN bərabər A1 plus A2 plus A'nın. Burada A'nın minus 1 plus A'nın da var. O zaman bu nədir bizdə? İlk M minus 1 həddin cəmidir. O zaman arzuluğun ilkin həddin cəmi düsturu bizə verilərsə, müəyyən bir həddini tapa bilərik. İlkin həddin cəmindən ilk M minus 1 həddin cəmini çıxmaq. Arzuluğun İlk en həddin hasilini də əsasən haşenlə işarə edilər. A1 vuraq A2 və nəhayət A1-1 vuraq A1. Bu bizdə ilk A1-1 həddin hasilidir. O zaman A1 həddi nəyə bərabərdir? Haşen bölək A1-1. Məsələn, A5 nəyə bərabərdir? S5 çıxar, S4-də bərabərdir. Və ya A5 nəyə bərabərdir? H5 bölək H4-də bərabərdir. İndi isə misallarımıza keçəyin. Demək, aşağıdakılardan hansı ardıcıllıq deyildir? Yeri gəlmişkən, dizi sözü ardıcıllıq kimi tərcüm olunur. Türk ədəbiyyatında dizi yazılır. Dizilərdə isə ardıcıllıq deyilir. Dedik ki, ardıcıllıq elə bir funksiyadır ki, enin yerinə bütün natura ayətləri yaza bilirik. Enin yerinə ixtiyari natura ayətləri yaza bilirik. Heç bir problemlə qarşılaşmaq. Yəni, ifadənin qiymətini hesablaya bilirik naturiyyətlərin hamısının yazanında. Abəndə diqqət edəcək, enin yerinə bütün naturiyyətləri yaza bilirik. 1, 2, 3, 4 və s. Bəndə də diqqət edəcək, enin yerinə bütün naturiyyətləri yaza bilirik. 1, 2, 3, 4 və s. Məlim, mənfi 1 yaza bilmirik, mənfi 1 onsuz da naturiyyət deyil. Abəndə məlim, 2,5 yaza bilmirik, 2,5 onsuz da naturiyyət deyil. C bəndində enin yerinə bütün naturiyyətləri yaza bilirik və buna uyğun da hədlərin qiymətini hesablaya bilirik. Yəni, bu da bir ardıcıllıqdır. Lakin, D-bəndinə diqqət eləsək, trigonometriyadan məlumdur ki, çevirmə düsturunu tətbiq eləsək, 1 plus N kvadrat bölək, 3-cü rübə düşdüyünə görə mənfi sinus N dərəcə. Məsələn, N 180 olsa, 180 olsa, 180 bir naturiyyətdir. Gətirib yerinə yazsa, 1 plus N kvadrat bölək mənfi sinusdur, 180 dərəcə. 180 yazım, üzərinə dərəcə var. Məlumdur ki, 180 dərəcənin sinusu 0-a bərabərdir və ifadənin qiymətini hesablaya bilmədik. Yəni, N bərabər 180 da bu mənasını itirdi. Başqa sözlə, bir dənə naturiyyətə tapa bilirikmi ki, ifadənin mənası yoxdur, onda həmin ifadəyə biz arzuluq deyə bilmərik. O zaman D bəndindəki ifadə ardıcıllıq deyilmiş. Doğru cavab oldu D bəndi.
İkinci misalımıza bakalım. A'nın A'nın yok. A3M-1 beraber M plus 1 bile 2M plus 3 olarsa A'nın plus 2 ardıcılığı aşağıdakilerin hangisine beraber? Evvelce bize verilen ardıcılıkta en gördüğümüz yere M plus 1 bölü 3 yazalım. En gördüğümüz yere. Bakın neçe yerdeyse en görürük. 3 tane yerde. M plus 1 bölü 3 yazalım. Çünkü ben evvelce A'nın həddini, ardıcılığın enci həddini tanımak istedim. Niye M plus 1 bölü 3 yazdığımızı çok asanlıkla görə bilərsiniz. Sol tarafta M'in yerine M plus 1 bölü 3 yazanda A'nın alınır. Bərabərdir. Burada da M plus 1 bölü 3 üstüne gelir 1. 2 bırak M plus 1 bölü 3 üstüne gelir 3. Orta məxrəcə gəlsəm M plus 4 bölü 3. 2M plus 2 plus 9 bölək 3. O da böyle 3'ler x'lar gelir. M plus 4 bölü 2M plus 10. Biz ardıcılığın enci həddini tapdıq. Ama misal bizden ardıcılığın M plus 2'nci həddini soruşur. Yani indi de M gördüğümüz yeri M plus 2 yazacağız. M plus 2 plus 4. Aşağıda da 2 bırak M plus 2 üstüne gelir 11. O da beraberdir. M plus 6 bölək 2M plus 15. Doğru cevabımız olacaktır dedendir. Növbəti misalımız genel termi, genel terim ümumi hədd deməkdir. Genel ümumi terimdə hədd deməkdir. Ümumi həddi ayın bərabər -1+n bırak 11m plus 40n olan ardıcılıq verilir bizə. Bu ardıcılığın deyir neçə həddi müsbət tam ədəddir. Həm müsbət olmalıdır, həm də tam olmalıdır. Neçə həddi? Əvvəlcə ardıcılığımızı bu şəkildə yazalım. Mənfi bir üstündə n vuraq. 11n plus 40 bölü n kəsini 2 kəsində parçalayaq. 11 plus 40 bölü n. Diqqətlə baxaq, bizdə ardıcılığın hədlərinin tam hədd olmasını istəyir. Ardıcılığın hədləri tam olması üçün 11 tamdır. N ədədi 40-ın natural bölünləri olmalıdır. O zaman 40-ın natural bölünləri 1, 2, 4, 5, 8, 10, 20 və 40. Təbii ki, digər tərəfin ardıcılığın hədləri müsbət hədd olmalıdır. N-in yerinə ixtiyari natural yazdıqda ikinci mötərizəmiz, yəni 11 plus 40 bölü ifadəsi onsuz da müsbətdir. O zaman mütləq ardıcılığın cavablarının hədlərinin müsbət olması üçün mənfi plus N də müsbət olmalıdır. Buradan çıxır ki, N ədədi nə olmalıdır? Cüt ədədi olmalıdır. Başlıqda təyin etmişdik ki, N-ə namizədlər bunlardır. Amma bunların içərisində biz cütləri seçməliyik. O zaman təhlilləri yoxa ataq, yox edək. 1 və 5 keçsin. Ardıcılığın geriyə qalan 2-ci həddi, 4-cü həddi, 8-ci həddi, 10-cu həddi, 20-ci və 40-cı həddləri müsbət tam hədlər olacaqdır. Belə hədlərin sayını istəyir 6 dənə. 6 dənə həddimiz var ki, müsbət tam hədlər. Növbəti misalımıza baxalım. Ardıcılıq bizə hissə hissə verilmişdir. Yəni, N altdan böyük bərabər olanda ardıcılığın hədlərinin qiyməti ilə həddin nömrəsinə bərabərdir. N altdan kiçik olanda isə 8 plus 3 bırak ayına bərabərdir. Ardıcılığın ilk 15 həddin cəmi soruşur misalda. Əvvəlcə ardıcılığın ilk 5 həddin cəminə baxalım. Çünki N altdan kiçik isə mən ardıcılığı ayın bərabərdir. 8 plus 3 bırak ayınla təyin eləyəcəm. N altdan kiçik olur. N bərabər 1 olanda A1 bərabərdir. 8 plus 3 A1. Buradan A1 nəyə bərabərdir? Mənfi 4. Təbii ki, siz N-in yerini 2 də yazanda N-in yerini 2 də yazın. Eyni nəticəyə gələ bilərsiniz. A2 bərabərdir. 8 plus 3 A2. A2 nəyə bərabərdir? Mənfi 4. Beləliklə, 1-ci hədd, 2-ci hədd, 3-cü hədd, 4-cü hədd və 5-ci həddin hər birinin qiyməti mənfi 4-də bərabərdir. İndi isə ardıcılığın 6-cı həddindən 15-ci həddinə qədər olan hədlərin cəmini hesablayaq. Hədlərin cəminə baxaq. Dedi ki, 6-dan sonraki bütün hədlər elə həddin nömrəsinə bərabərdir. O zaman 6-cı hədd 6-ya bərabər olacaq, 7-ci hədd 7-yə, 8-ci hədd 8-ə və nəhayət 15-ci hədd 15-ə bərabər olacaq. O zaman İlk 5 həddin cəmi mənfi 4 plus mənfi 4 plus mənfi 4. Burada 5 saydadır. 5 sayda. Geriyə qalanlar da 6 plus 7 plus 8 plus 15. O da bərabərdir.
Mənfi 4-5 sayda mənfi 20 eləyir. Üstə gələk. 6-dan 15 rəyətlərin cəmini siz müxtəlif sulları hesablaya bilərsiniz. Ən yaxşısı bu hədlərin cəminə 1-dən 5-ə qədər hədlərin cəmini əlavə edək və çıxaq. 1-dən 5-ə qədər hədlərin cəmini əlavə edək və çıxaq. Çünki belə bir düsturumuz var. Rəngi göydürəm. 1-dən N-ə qədər olan ardı hədlərin cəmi N bıraq. N plus 1 bölü 2'ye beraber. Yani sonuncu həddi özünden sonraki həddə vurup nəticəni 2'ye bölmə var. O zaman beraberdir. Mənfi 20 plus 1'den 15'e kadar həddlərin cəmi 15 bıraq 16 bölü 2 deyip çıxaq. 1'den 5'e kadar həddlərin cəmi 5 bıraq 6 bölü 2. Mənfi 20 plus 120 minus 15 100'den 15 çıxanda canımızın 85 olduğunu deyə bilərik. Doğru canımız olduğu bebəndir. Maraqlı misal idi. Növbəti misala baxalım. Ardıcıllığın ümumi həddi bizə bu şəkildə verilib. AN plus 1 bərabərdir. N plus 2 bıraq AN. Birinci həddə 2-dir, 15-ci həddini tapındır. Əvvəlcə AN plus 1 bölək AN bərabərdir. N plus 2 kimi yazalım. Və hədlərin yerinə, N-lərin yerinə 1-dən 14-ə qədər nömrələr yazalım. N1 olanda A2 bölək A1 bərabərdir. Təbii ki, burada N-in yerinə. Hər iki tərəfdə 1 yazacağım, 3-ə bərabərdir. N2 olanda A3 bölək A2 bərabərdir. 4-də N3 olanda A4 bölək A3 bərabərdir. 5-ə və nəhayət N14 olanda A15 bölək N-in yerinə 14 qoyuram. A14 bərabərdir 16-ya. Bu gördüyünüz bərabərləri tərəf-tərəfə vuralım. Yəni, solları 1 vurağın, sağları da 1. A2 bölək A1 vuraq, A3 bölək A2 vuraq, A4 bölək A3, nəhayət A15 bölək A14 bərabərdir. 3, 4, 5 və vuraq 16. İxtarlarımızı aparalım. A2-lər ixtar gedir, A3-lər ixtar gedir, A4-lər geçecek, A14-də burada geçecek. Sürətdə A15, məxrəcdə A1 qalır, bərabərdir 3, bıraq 4, bıraq 5 və nəhayət bıraq 16. Belə A15 bərabərdir, A1 bıraq 3, bıraq 4, bıraq 5, bıraq 16. A1-miz bizdə 2-dir, 2 bıraq 3, bıraq 4, bıraq 5, bıraq 16. Bu da 2-dən 16-ə qədər hədlərin hasili, təbii ki, burada 1 də yazsaq ifadənin qiyməti dəyişməz, 1-ə vursaq, 16 faktorial deməkdir, 2-dən 16-ə qədər hədlərin hasili. Doğru cavabımız oldu. D bəndi. Növbəti misalımız demək ki, bizdə bir şagird kibrit çöplərindən istifadə edərək aşağıdakı kimi şəkillər düzəldir. İlk 3 addım verilib bizə. Baxın, birinci addımda 4 dənə kibrit çöpündən istifadə edib, ikinci addımda 2 dənəsini aşağıda, 2 dənəsini baxın yuxarıda, 2 dənəsini sağda, 2 dənəsini də solda. Yəni, qanla yuxunluğu burada təyin etməyə çalışırıq. 8 dənəsindən istifadə edib. 3-cü addımda, baxın, hər addımda adların sayı, həddin, addımın sayı qədər kibrit çöpündən istifadə edib. Sol, sağ, yuxarı, aşağıda. Baxın, 3-cü addımda 3 dənə kibrit çöpü aşağıda. 3 dənəsi, baxın, yuxarıda istifadə olunub. 3 dənəsi yanda istifadə, solda, sağda istifadə olunub. 3 dənəsi də solda istifadə olunub. Yəni, 12 dənə. O zaman misal deyir ki, 10-cu addıma çatdıqda, 10-cu addıma ulaşdıqda, yəni 10-cu addımda daxil olmaqla istifadə olunan bütün kibrit çöplərinin sayısıdır. Əvvəlcə 10-cu addımda neçə dənə kibrit çöpünə istifadə, ona baxaqın. 10-cu addımda 10 dənə kibrit çöpü aşağıda istifadə olunacaq, 10 dənə kibrit çöpü yuxarıda, 10 dənə kibrit çöpü solda, 10 dənə sağda. Yəni ilk 3 addıma baxmaqla bu qanuna uyğunu çıxartmaq olar ki, 10-cu addımda 40 dənə istifadə. Bizdən indiyə qədər istifadə etdikləri kibrit çöplərinin sayını istəyir. Burada 4-ü mötərizə xaricinə çıxarsaq. 1-dən 10-a qədər arıcı natural ədədlərin hasili 10 vuraq 11 bölək 2 və nəticəmiz nə eləyəcəkdir? 220 eləyəcəkdir. Doğru cavabımız oldu D bəndi. Növbəti misalımız. Ardıcıllıq yenə iki cür təyin olunub. Ardıcıllıq hədlərin nömrələri 6-dan böyüksə N-5-ə bərabərdir. Hədlərin nömrələri 6-dan kiçik bərabərsə 20-10-ə bərabərdir. Diqqətlə baxaqın.
Arzılığın neçə həddi 16'dan kiçikdir? Neçə həddi 16'dan kiçikdir? 1. Ayın 16'dan kiçikdir. Əvvəlcə ayını M-5 qəbul edirəm. M-5 kiçikdi 16'dan, en kiçikdi 21'dan. Ama unutmayaq ki, N6'dan ne olmalıdır? Böyük olmalıdır. N6'dan böyük olmalıdır. 6'dan böyük, 21'dan kiçik. N'lər demək 6-21 olmalıdır. N'nin natural ədi olmasını nəzərə alsaq, 6 ilə 21 arasında natural ədlər 14 dənədir. 21 çıxaq, 6 çıxaq 1. 14 dənə burada həd var ki, qiymət 16'dan kiçikdir. Ayını biz indi 20-N şəklində təyin edək. Çünki ayın 20-N'de ola bilər. Amma N'lər 6'dan kiçik bərabər olmaq şərtilə. Hədlər 16'dan kiçik olmalıdır. Misal deyir, yəni 20-N kiçik olmalıdır. 16'dan mənfi N kiçikdir. Mənfi 4'dən, N böyük 4'dən. 4'dən böyük, amma 6'dan kiçik bərabər olan hədlər 5 və 6-cı hədlərdir. 2 dənə də həd buradan. 14 dənə də həd əvvəldən tapmışdıq. Nəticədə 16 dənə həd var ki, qiymətlərini hesablasaq, nəticəsi də 16'dan kiçik olacaqdır. Növbəti misalımız, ardıcıllığın ən böyük həddini tapın deyir. Bu elə tələbə qəbulunda da bu tip misallar var. Əvvəlcə verilən ardıcıllığın ümumi həddindən tam kvadrat ayıraq. Mənfi 2-ni mötərizə xaricdən çıxardıram. N kvadrat minus 25 bölü 2 N plus 12. Tam kvadrat ayırağın N kvadrat minus 25 bölü 2 N plus tam kvadrat N əmsalını yarıya bölürüm 25 bölü 4. Kvarata yüksəlirəm. 625 bölək 16 minus 625 bölək 16 əlavə edib çıxıram. Plus 12. İlk üçlükdə uşaqlar düstur olduğunu görərək müxtəsər madüsturun ayın bərabərdir. Mənfi 2 vıraq. Demək N minus 4'də 25'in kvadrat. Minus 625 bölək 16. Bağladıq. Plus 12. Mənfi 2 də mötərizə vururam. Mənfi 2 vıraq N minus 25 bölək 4'ün kvadratı. Plus mənfi 2-ni mənfi 6, mənfi 16-da 625-ə vuranda 625 bölək 8 edir, plus 12. Belə ayın həddimiz nəyə bərabərdir? Arzığın eninci həddi. Başqa bir ifadə, mənfi 2 vuraq n minus 6-4-də 1-in kvadratı plus 8-də orta məxrəcə gətirirəm. 96-də 625 gələndə 721-ə bərabərdir. Əgər bizə bu funksiya şəkildə verilsəydi, yəni baxın belə ayın bərabərdir, mənfi 2 vuraq, ayın yox, fx yazıram lab. Fx bərabərdir, mənfi 2 vuraq x minus 6-4-də 1-in kvadratı plus 721 belə 8 olsaydı. Paraboladır gördüyünüz qədərlə, baş əmsal mənfi 2-dir, budaqlar aşağı yönəlir və x-in 6-4-də 1 qiymətində ən böyük qiymətimiz 721 belə 8-ə bərabərdir. Amma axı biz arzılıqda n-in yerini 6-4-də 1 yaza bilmərik. N-lər bütün natural ədlərdir. O zaman biz bacardığımız qədər buranı sıfıra yaxınlaşdırmalıyıq ki, bura ifadənin qiyməti ən böyük olsun. Bunun ən gözəl yolu 6-4-də 1-in solunda və sağındakı natural ədləri arzılıqda yerinə yazmaq lazımdır. Təbii ki, ilkin baxışda o dəqiqə görünür ki, hansını yazan daha bura sıfıra yaxın olur. Təbii ki, N'in yerini 6 yazanda A6 bərabərdir. Mənfi 2 vıraq. 6 minus 6-4-də 1-in kvadratı plus 721 bölə 8. O deyilir, mənfi 2 vıraq. 6-4-də 1 çıxanda mənfi 4-də 1 eləyir. Kvadratı 16-da 1. Plus 721 bölə 8. Mənfi 8-də 1 isə 8-də 721 gəlində 720 bölə 8-dən 90 eləyir. Amma N'in yerinə 7 yazsaydınız, 90'dan balaca bir ədəd alacaqdınız. Belə arzığın ən böyük həddi 90'dır. Bəzi misallarda həddin nömrəsini də soruşur. Yəni, neçənci həddi ən böyük həddir? 6-cı hədd onda olacaqdır. Həddin özünü soruşur, ən böyük həddin qiyməti 90'dır. Növbəti misalımız. Demək ki, ardıcılığın ümumi həddi bu şəkildə verilib. Ayın arzığının neçə həddi bir-birinə bərabərdir? Yəni, neçə həddi var ki, məsələn, 3-cü hədd, 7-ci hədd, 30-cu həddlər bir-birinə bərabərdir? Məsəl üçün, belə həddlərin sayını istəyir. Əvvəlcə, ayın bərabərdir. Modul N-8 üstə gəlir. Bilir ki, N-lər bütün natural ədlərdir arzılıq mövzusunda.
O zaman bu tamamıyla müsbet ifade olduğuna göre özü kim açılama modulu. Belli aynı arzılığı bize modul n minus 8 üstüne göre n plus 10 şeklinde verir. Gəlin biz bu ayın arıcılığını da modulun xasiyyəsindən istifadə edərək modulun tərəfindən istifadə iki cür açaq. Demək, n-lər 8-dən böyük bərabərsə n-8 plus n plus 10-a bərabərdir. N-lər 8-dən kiçik bərabərsə mənfi n plus 8 plus n plus 10-a bərabərdir. Yəni, başqa sözlə ayın arıcılığı 2n plus 2-yə bərabərdir. N 8-dən böyük bərabər olanda. Və 18-ə bərabərdir. N 8-dən kiçik bərabər olandı. Diqqətlə baxsaz, N-in 8-dən böyük qiymətlərində arıcılığın hədləri dəyişəcəkdir qiymətlər. Məsələn, 9 qoyanda başqa həd edilir, 10 qoyanda başqa həd edilir N-lərin yerinə. Amma N-in yerinə 1-dən 8-ə qədər istənilən bir ədəd yazanda arıcılığın hədləri həmişə 18 edir. Sanki 8-dən kiçik bərabər olanda arıcılıq özünü sabit arıcılıq kimi aparır. Başqa sözlə, arıcılığın neçə həddi bir-birinə bərabərdir? 8 dənə həddi bir-birinə bərabərdir. Maraqlı misal idi. Növbəti misalımıza baxalım. Demək ki, arıcılıq bizə bu şəkildə verilib. Birinci həddi 8 verib. Hər sonraki hədd özündən əvvəlki hədlə 4-nin cəminə bərabərdir. Bu arıcılığın ümumi həddini soruşur bizdə nə deyir? Bu arıcılığın ümumi həddini soruş. Əvvəlcə belə yazalım. IM plus 1 çıxaq. IM bərabərdir 4-nin şəklində yazalım. Və N-in yerinə 1-dən N minus 1-ə qədər qiymətlər yazalım. N-in yerinə 1 yazanda A2 çıxaq A1 bərabər 4. N-in yerinə 2 yazanda A3 çıxaq A2 bərabərdir 8. N-in yerinə 3 yazanda A4 çıxaq A3 bərabərdir 12. Və nəhayət N-in yerinə n minus 1 yazıram. N-in yerinə n minus 1 yazıram. N-in yerinə n minus 1 yazanda a-n alınır. Burada da a-n minus 1 alınır. Bərabərdir. Burada da n-in yerinə n minus 1 yazacağım. 4 vuraq n minus 1. Və gəlin bunları biz neyinəyəyin? Tərəf-tərəfə toplayalım. Tərəf-tərəfə toplayana diqqətlə baxsaq. Təbii ki, buradan aşağıları. Müsbət A2 ilə mənfi A2 islah olunur. Müsbət A3 ilə mənfi A3. Müsbət A4 buradakı mənfi A4 ilə geçecek. Mənfi A-1 ilə müsbət A-1 burada olacak, geçecek. İslah geçecek. Sol tərəfdə demək alınır mənfi A1 plus A-N. Sağ tərəfdə isə alınır 4 plus 8 plus 12 plus nəhayət 4 vuraq A-1. Bunlar alınır sol tərəfdə. Daha doğrusu sağ tərəfdə. A1-mizi 8 verib ki, mənfi 8 plus A-M bərabər. Buradan 4-ü möhtərizə xaricdan çıxardıram. 1 plus 2 plus 3 və nəhayət M-1. Mənfi 8 plus A-M bərabər 4 vuraq. 1-dən N-ə qədər ədədlərin cəmi düsturunu keçdirib ayaqlarım ki, nəyə bərabərdir? M vuraq M plus 1 bölək. Yəni sonuncu həddi özündən sonraki həddə vurursunuz, 2-yə bölürsünüz. O zaman 1-dən M-1-ə qədər ədədlərin cəmi sonuncu həddi N-1. Özündən sonraki həddə, yəni N-ə vururam, bölürəm 2. O da bərabərdir. Mənfi 8 plus A-N bərabərdir. 4 ilə 2-ni ixtisar aparsam, 2 qalır. 2N vuraq N-1. 8 də bərabərin sağ tərəfini açsam, 2N kvadratı minus 2N plus 8 eləyəcəkdir. Doğru cavabımız oldu. B bəndi. Növbəti misalla davam edəyin. Demək ki, verib ki, bizə ardıcılığın 3-cü həddi, 8-ci həddi, kam 2-ci həddinə bərabər kanı tapın. 1. Çox maraqlı misaldır. Əvvəlcə ardıcılığın 3-cü həddini tapaq. N 3 olduğuna görə biz burada nəzər alacağıq. 1-ci bərabərdir. 3 vuraq 4 plus 1, 13 eləyir. 2. 8-ci həddi tapaqın. A 8 bərabərdir. Demək, 8 4-dən böyük olduğuna görə 5 vuraq 8 plus 4. 44 edir. Belə K minus 2-ci hədi nəyə bərabərdir? 13 ilə 44-ün cəmi olan 57-yə bərabərdir. Bəs K minus 2-ci hədi nəyə bərabər? K minus 2-ni harada yazmalıyam mən? K minus 2-ni bilmirəm. O zaman K minus 2 4-dən kiçiksə 1-ci arıcılıqda nəzərə alacağım. 4-dən böyük bərabərsə 2-ci arıcılıqda. O zaman A K minus 2-ci hədi tapağın. 3 vuraq K-2 plus 1.
Ama K müzikin neden kiçik olmalı? 4'ten. Yani K alttan kiçik olmalıdır. Tabii ki K müzikin burada da nəzərə aldım. Başka bir sözle A K müziki 3K minus 5'e beraberdir. K müzikin cəddim 57'dir. 3K minus 5 beraberdir 57'ye. 3K beraberdir 62. K beraberdir 20 tam 3'deyik. Tabii ki 22 tam 3'deyik ne natural ədəd deyil, ne de alttan kiçik. Ona göre bu olabilmez. İkinci bakalım. A K müzikini ben artık ikincinde hesaplayacağım. Yani burada hesaplayacağım. 5 vurak K müziki üstüne gelip 4. Ama nəzər al ki K müziki 4'den böyük beraber olmalıdır. K alttan böyük beraber olmalıdır. Yani A K müziki 5K minus 6'ya beraberdir. K müzikinci adı 57'dir. 5K minus 6 beraberdir. 57'ye. Bir saniye. Burada 5K enin yerine ne yazdık biz? K minus 2 yazdık. 5 vurak K minus 2 plus 4. 5K minus 10 plus 4. 5K minus 6. Üçüncü ədd düz mü tapmışdıq? Üçüncü ədd enin yeri 3 yazanda 3 yazmaq lazım idi. Burada 10 edir. O zaman 10 ile 44'ün cəmi 54 edir. O zaman burada da 54'e beraberdir. Bu 59 edir. Onsuz da yine 59 çabilmir. Yine boş yok. Burada da demek 54'e beraberdir. 5K beraberdir 60'a. K beraber 12. Doğrudan da K'mız 12 alttan büyük beraberdir. Demek K'mız ne oldu? Bizde misalda K'nın kıymetini sor 12 oldu. Doğru cevabı oldu. Y bende 12. Növbəti misalımıza baxalım. Demek ki, arıcılığın hədləri iki cür təyin olub. Əgər enlər, yəni nömrələr təkcə 3-ə bərabər, cütcə 4-ə bərabərdir. Arıcılığın ilk 20 həddinin cəmini soruşur. Məlumdur ki, ilk 20 həddin cəmində 10 dənə hədd, 10 dənə həddin nömrəsi cütdür, 10 dənə həddin nömrəsi də təkdir. S20-i soruşur misal bizdən. S20 nəyə bərabərdir? A1 plus A3 plus A5 plus A7 ve nihayet A19. Eyni qayda ile burada ne kadar hədd var? 10 dene. Eyni qayda ile A2 plus A4 plus A6. Ben niye bunu S20'ni bu şekilde yazıram? Çünkü buradaki məlumatlardan istifadə etmək istəyirəm. 10 dene de cüt hədd, cüt nömrəli hədd var. 10 dene de cüt nömrəli hədd var. Eğer həddin nömrələri təkcə arıcılığın hədləri 3'e bərabərdir. Yəni baxın, burada 1-ci həddə 3'dür, 3-cü həddə 3'dür, 5-ci həddə 3'dür, 7-ci həddə nəhayət 19-cu həddə 3'dür. Yəni 10 dənə həddi var ki, hər biri 3'dür. Üstə gələk, əgər arıcılığın hədlərin nömrələri cütsə arıcılığın qiymətləri 4'e bərabər. Yəni 2-ci həddə 4'dür, 4-cü həddə 4'dür, 6-cı həddə 4'dür və nəhayət 20-ci həddə 4'dür. Yəni digər 10 dənə hədd var ki, hamısı 4'e bərabərdir və beləliklə cavabımız 70 eləyəcəkdir. İlk 20 həddin cəmi. Ardıcılığın demək misalda verib ki, ümumi həddi bu şəkildədir. Onun ilk 15 həddin cəmini tapımdır. Tapaq S15 bərabərdir. A1 plus A2 plus A3 və nəhayət nə? A15. A1 nəyə bərabərdir? 2 bölək 1 vuraq 2, N-in yerinə 1 yazıram. A2 nəyə bərabər? 2 bölək 2 vuraq 3. A3 nəyə bərabər? 2 bölək 3 vuraq 4. Və nəhayət A15 nəyə bərabərdir? 2 bölək 15 vuraq 16. 2-ni müəttərizə xaricdan çıxarsam 1 bölək 1 vuraq 2. Üstə gələk 1 bölək 2 vuraq 3. Üstə gələk 1 bölək 3 vuraq 4. Və nəhayət 1 bölək 15 vuraq 16. Məlumdur ki, hər bir hədd, yəni bir belə A vuraq 5 şəklində hər bir həddi AB-dən kiçikdirsə, biz belə yaza bilərik. 1 bölək B minus A vuraq A'da 1 çıxaq B'də bir şəklində yaza bilərik. O zaman 2 vuraq, bunu 1 bölək 1 vuraq 2-ni 1-də 1 çıxaq 2-də 1 yazacağım. 1 bölək 2 vuraq 3-ü 2-də 1 çıxaq 3-də 1 yazacağım. 1 bölək 3 vuraq 4-ü 3-də 1 çıxaq 4-də 1 yazacağım. Və nəhayət 1 bölək 15 çıxaq 1 bölək 6 yazacağım. Oxşar hədləri islah edəcəm. Mənfi 2-də 1, müsbət 2-də 1. Bunlar hamısı islah olunur. Və 2 vuraq
Mötezden sonra 1'de 1, yani 1 çıkak 16'da 1 alınır. Yani 2 bırak 16'da 15. Yani cevabımız 15 bile 8 eləyir. Doğru cevabımız elədi A bəndi. Növbəti misalımız. Arıcılığın ümumi həddi ayındır. O bu şəkildə təyin olunub. Demək, ayın plus eninci hədd bərabərdir. Emincə hədd plus eninci hədd, bir də plus həmin hədlərin nömrələri hasıldır. 12-ci həddini tapın deyir. Əvvəlcə 2-ci həddini tapalım. 2-ci həddi mən bu şəkildə yazmaq istəyirəm. 1 plus 1 şəkildə yazıram. Bu da nəyə bərabərdir? A1. Baxın, tam da yuxarıdakına uyğunlaşdırmağa çalışıram. Plus A1 plus 1 vuraq 1. A1'imiz bizdə 1'dir. Plus 1 plus 1 vuraq 1 edir 3. Gəlin 4-cü həddə tapmağa çalışaq. A4 bərabər. 4-cü həddi 2 plus 2 kimi yazıram. İndeksini A2, baxın, tam yuxarıdakına uyğunlaşdırmağa çalışan plus A2 plus 2 vuraq 2. A2'miz 3'dür, plus 3 plus 4 neçə eləyir? 10 eləyir. Gəlin 6-cı həddi tapmağa çalışaq. 6-cı həddi mən 2 plus 4 kimi də yaza bilərəm, 3 plus 3 kimi də yaza bilərəm. Yəni müxtəlif yazışlardan istifadə edə bilərəm, amma elə istifadə edək ki, yuxarıdakılardan istifadə edə bilək. A2 plus A4 plus 2 vuraq 4. A2'miz 3'dür. A4'ümüz 10'dur. 2 vuraq 4'də 8'dir. Neçə elir bu? 21 elir. Nəhayət A12'ni biz A6'dan istifadə edə bilərik. A12'ni yazıram. A6 plus 6 yazıram 12'ni. O zaman A6 plus A6 plus 6 vuraq 6. A6'mız 21'dir. Plus 21 plus 36. 42 plus 36'dan camımız 78 eləyəcəkdir. Doğru cavab oldu. Bəbən. Çox maraqlı sual idi. Növbəti misalımız. Demək, ardıcıllığın M plus 1-ci həddi K vuraq N-ci həddinə bərabərdir. A1 1-ci hədd 1 plus K kvadratına bərabər. A12 plus A1 bölü A1-in kvadratını soruşur. Gən ardıcılığın ümumi həddini tapmağa çalışaq. Demek belə yazalım. A'ın plus 1 bölək. A'ın neye beraberdir? K'ya beraberdir. O zaman n'in yerine 1 yazanda A2 bölü A1 beraberdir. K'ya n'in yerine 2 yazanda A3 bölü A2 o da beraber K'ya. N'in yerine 3 yazanda A4 bölü A3 beraberdir K'ya. Ve nahayet n'in yerine n minus 1 yazacağım ki A'ın yaradım. N'in yerine n minus 1 yazanda A'ın bölək IM-1, baxın burada N'in yerine M-1 yazıram. Yuxarıda da aşağıda da beraber yine K'ya. Ve gəlin biz bunları tərəf-tərəfə vurağın. Tərəf-tərəfə vuranda demek A2 bölək A1 vuraq A3 bölək A2 vuraq A4 bölək A3 vuraq nəhayət demek IM bölək A'ın minus 1. Bərabərdir K vuraq K vuraq K. Burada K'ların sayını tapmaq lazımdır. Demek ixtarlarımızı aparsam A2'lər ixtar gedir, A3'lər ixtar gedir. Bu A4'dür. A4 buradakine ixtar geçir. A'ın minus 1 de buradaki A'ın minus 1'den ixtar geçir. Çünkü burada nöqtələr var. Yuxarıda kalır A'ın. Aşağıda kalır A1. Bərabərdir. Sağda da K'ların hasildir. Burada ne kadar K var? Baxın, A1'e uygun 1K var. A2'ye uygun 1K var. A3'e uygun 1K var. A'ın-1'e uygun 1K var. Yani K'ların hasili N-1 dene K var burada. K üstünde N-1. Başka üstünde A'ın beraberdir. A1 vırak K üstünde N-1. A1'imiz halda bizde 1 plus K kvadratı verip o zaman A'ın beraberdir. 1 plus K kvadratı vurak K üstünde N-1. Belə arıcılığın ümumi həddini tapmağa çalışdıq. 1 plus K kvadratı vurak K üstünde N-1. O zaman getir burada yerine koyaq. Arıcılığın 12-ci həddi neye beraberdir? 1 plus K kvadratı vurak K üstünde 11. N'in yerine 12 yazacağım. Plus arıcılığın 10-cu həddi nəyə bərabər? 1 plus k kvadratı vuraq. N'in yerine 10 yazanda k üstünde 9. Böyle A1'in kvadratı. A1'imiz də verib bizə 1 plus k kvadratının
kvadrat. Yukarıda 1 plus k kvadratı mötərizə xaricini çıxardıram. Nə alınır? K üssü 11 plus k üssü 9 bölək 1 plus k kvadratının kvadratı. 1 plus k kvadratların biri ixtisar gedir. K üssü 9 mötərizə xaricini çıxarsam k kvadrat plus 1 bölək. Məxrəcə bir dənə 1 plus k kvadrat qaldı. Çünki bunlar ixtisara getdi. İndi isə k kvadrat plus 1-lər ixtisar gedir. Qalır k üssü 9. Belə cavabımız elədi yebəndi k üssündə 9. Növbəti misalımıza baxalım. Demək ki, misalda nə deyir? Dəfnə ilk həddi, ilk iki həddi A1 bərabərdir 2, A2 bərabər 3 və ümumi həddi A1 bərabər A-1 bıraq A-2 olan bir demək ardıcıllıq yaradır. Yəni o elə bir ardıcıllıq yaradıb ki, hər hansı bir hədd özündən əvvəlki iki həddin hasilinə bərabərdir. Və bu ardıcıllığına öz adını verib, defin ardıcıllığı verilib. Dəfnə demək bu ardıcıllıqda 4 həddi kiçikdən böyüyə doğru yuxarıdakı kimi 4 dənə karta yazıb. Demək 13, 18 ən kiçik həddir, sonraki həddlər isə ardıcıllıq olaraq gəlir. Birinci və dördüncü karta yazılan sayıların hasili K'dır. Birinci və dördüncü karta yazılan demək ədədlərin hasili K'dır. Yəni 18 vuraq Z bərabərdir K'ya. Misaldır ikinci və üçüncü karta yazılan sayıların hasilini, yəni ədədlərin hasilini K'lə ifadə edindir. Yəni X vuraq Y ikinci və üçüncü kartlara yazılan ədədlərin hasili K'dan ifadə etməliyik. O zaman gəlin baxağın, görək 18 neçənci həddir? 18 neçənci həddir? Birinci və ikinci həddlər özü verib, N-in yerini 3 yazanda A3 bərabərdir. Baxın, burada N-in yerini 3 yazıram. A3 bərabərdir. A2 vuraq A1. A2-miz 3-dür. A1-miz də demək 2-dir. 6 eləyəcəkdir. N-in yerinə 4 yazanda N-in yerinə 4 yazanda A4 bərabərdir. Demək ki, N-in yerinə 4 yazanda A3 vuraq A2 eləyir. A3-ümüz 6-dır. A2-miz 3-dür. O da 18 eləyəcəkdir. Beləliklə, bu dəfnənin birinci karta yazdığı hədd dördüncü hədd imiş. Dördüncü hədd rəngi dəyişəyin. Dördüncü hədd 18 imiş. O zaman kiçikdən böyüyə dediyinə görə bunlar 5-ci hədd, bu 6-cı hədd, bu da 7-ci hədd imiş. Ardıcıl sözü var, diqqətli olun. Baxın, ardıcıl sözü, yəni mən A4-dən sonra A5 yazmalıyam mütləq. Və o zaman A4-lə A7-nin hasilini bizə K verib, A5-lə A6-nın hasilini soruşur. A5-lə A6-nın hasilini soruşur. Bərabərdir suala. A4 vuraq A7 bərabərdir K-ya. A4-ümüz onsuz da 18-dir. 18 vuraq. Baxın, bunun mənası nə idi? A-in bərabər A-1 vuraq A-2 mənası odur ki, hər bir hədd özündən əvvəlki 2 həddin hasilinə. O zaman 7-ci hədd nəyə bərabərdir? Özündən əvvəlki 2 həddin hasilinə, A5-in A6-nın hasilinə bərabərdir. Bərabərdir K-ya. Buradan da A5 vuraq A6 nəyə bərabərdir? K bölü 18-ə bərabərdir. Başqa sözlə, 2-ci və 3-cü karta yazdığı ədədlər 5-ci və 6-cı hədləri ifadə edir və onların hasilinin K-nın ifadəsi K bölək 18 oldu. Çox maraqlı sual idi. Növbəti misalımıza baxalım. Demək, ardıcılığın ümumi həddi A-in bərabər modul M-15 plus M-15 şəkildə verilib. Bu ardıcılığın ilk 16 həddin cəmini soruşur. Əvvəlcə N-in natural hədd olduğunu nəzərə alsaq M-15 daima müsbətdir. O zaman ardıcılığın N-ci həddini biz modul M-15 plus M-15 kimi yaza bilərik. Və modulun da xassəsinin istifadə bunu da iki cür yazalım. Əgər N-15-dən böyük bərabərsə M-15 plus M-15 kimi yaza bilərik. Əgər
n 15'ten küçük beraberse menfi n plus 15 üste gerek n plus 15 kim yazabilir? Başka sözle a'nın n'ye beraberdir? 2n'e beraberdir. N 15'ten büyük beraber olan da. 30'a beraberdir. N 15'ten küçük beraber olan da. Yani 15 ile dahil olmakla birinci ad, ikinci ad ve nihayet 15. adın özü de 30'a beraberdir. Ama 16. ad artık başka bir haddin kıymetine beraber. Misal da bizden neye soruşur? İlk 15 haddin cemi, ilk 15 haddin cemi, bir de 16. ad soruşur. Bakın, diqqətlə baxın, ilk 15 həddin hər biri 30-a bərabərdir. 30, 30, 30, ilk 15 həddin hər biri 30-a bərabər. O zaman buradaki 30-ların cəmi 15 dənədir, 30 vurak 15. Lakin 16-cı həddi isə, 16-cı həddi isə eni yerine 16 yazsam, 2 vurak 16, 32-yə bərabərdir. Beləliklə, 450 plus 32 450 plus 32 cavabımız 482 eləyəcəkdir. Doğru cavabımız oldu. D bəndi. Növbəti misalımıza baxalım. Demək ardıcıllığın müsbət tam ədədlərdə bir ayın ardıcıllığı verilib bizə. A-n ilə A-n plus 3-ün cəmi n kvadratına bərabərdir. İkinci ədə 165-ə bərabər 20-ci ədə tapın deyir. Gəlin əvvəlcə n-in yerinə 2 yazağın ki, ikinci əddən istifadə edək. A2 plus A4 bərabərdir 16-ya, üzr istəyirəm 4-ə, 2-nin kvadrat 4 edir. A2-miz 165-sə, onda A4-miz 4-dən 165 çıxanda mənfi 161 edir. Gəlin n-in yerinə 4 yazağın, burada n-in yerinə 4 yazağın ki, A4-dən istifadə edək. A4 plus A7 bərabər 16-ya. O zaman A7 bərabərdir. A4-ün yerine mənfi 161 yazsam, mənfi 161 bərabərini sağ tərəfə yazsam, 161 plus 16, yəni 177-yə bərabər səhv eləmirəmsə. Belə ki, yuxarıdakini hesablayaq doğrudan da 2 yazanın 4, 165-dən 4-ün mənfi 161. 161 ünsədə 16 gələndə 177. Gəlin n-in yerinə indi isə 7-ci ədi varsa əlimdə 7 yazalım. N-in yerinə 7 yazanda A7 plus A10 bərabərdir 49-a. A7-miz 177 tapmışıq. O zaman 177 plus A10 bərabərdir 49. A10 bərabərdir mənfi. Demək ki 177-dən 49 çıxacağıq. 8, mənfi 128, əgər səhv eləmirəmsə. N-in yerinə gəlin artıq 10 tapmışıqsa 10 yazalım, 10 cədi. A10 plus A13 bərabərdir 100-ə. Bir dəqiqə yuxarıda baxalım, N-in yerinə 2 yazdım, A2 plus A5 alınırız. Gəlin bu misalı təzdən baxaq, çünki səhv yazmışıq. N-in yerinə demək 2 yazanda A2 plus A5 bərabərdir 4-ə. O zaman A2-miz 165-sə A5-miz nəyə bərabərdir? Mənfi 161-ə. A5 var əlimdə, o zaman N-in yerinə 5 yazalım. A5 plus A8 bərabərdir 25-ə. O zaman A8 nəyə bərabərdir? Mənfi 161 isə 25 gələcəm. Müsbət 161 isə 25, 186-ya bərabərdir. Sonra n-in yerinə gəlin 8 yazalım. N-in yerinə 8-in A8 plus A11 bərabərdir 64-ə. A8-miz 186-dır. O zaman A11-miz nəyə bərabərdir? A11-miz mənfi 122-yə bərabərdir. N-in yerinə gəlin artıq 11 yazan ki, 11-ci ədədən istifadə edəyin. O zaman A11 plus A13 bərabərdir 121. A11-miz mənfi 122-dir. Plus A13 bərabərdir 121. O zaman A13-miz nəyə bərabər olacaqdır? 243-ə bərabər olacaqdır. N-in yerinə 11 yazanda burada 14 edir, səhv edirəm. 14 edir. Burada da A14-dür o zaman, burada da A14-dür. N-in yerinə gəlin 14 yazalım.
Ne alınır? A14 plus A17 beraberdir 196'ya. A14'ümüz misalda 243'te almışım. 243 plus A17 beraber 196'ya. 243'ten 196 çıkalım. 7, 3'ten 9 çıkan, 13'ten 9 çıkan da 4. Mənfi 47'ye beraber səhv eləmirəmsə. Ve nihayet N'in yerine 17 yazalım. A17 plus A20 beraberdir 289, 17'nin kvadratı. A17'miz mənfi 47 tapdıq. Plus A20 beraber 289. A20 beraber 289'un üstüne 47 gələcəm. 6, 3, 336 edir. Variantlarda yebəndi canımız. Növbəti misala baxalım. Demek şəkildə ümumi həddi verilən dizinin ardıcılığın neçə həddi mənfidir? Demek ardıcılığın neçə həddi mənfidir deyir. Ayın sıfırdan kiçik olmalıdır. Ardıcılıq iki cür bizə təyin verilib, hissə isə verilib. Logarim 2 əsasına göre n'de 1 kiçik 0 olmalıdır. Ama n'in 5'den kiçik beraber unutmayaq. N'de 1, n üstü mənfi 1 yazsam, logarim 2 əsasına göre n kiçik 0'dan. Mənfiye vursam, logarihma 2 əsasına göre n böyük 0'dan. Buradan da n böyükdür, 2 üstü 0, yəni n böyükdür 1'dir. 1'dən böyük, lakin 5'den kiçik beraber olan hədlər 2, 3, 4 ve 5'dir. Demek 4 tane hədd var ki, mənfidir. Keçək ikinci hissəmizə. Aynı bizə n faktorial çıxaq 840'da təyin olunub, amma n 5'dən böyükdür. Ayın 0'dan kiçik olmalıdır. Yəni n faktorial minus 840 0'dan kiçik olmalıdır. N faktorial kiçik 840'dan. Məlumdur ki, 1'dən 6'ya kadar olan bütün ədlərin faktorialları 840'dan kiçikdir. Çünki 6'nın faktorialı 720'dir, amma 7'nin faktorialı artıq 727'ye vuranda daha büyük 5000 neçədə edilir. Lakin mən bunların içərisindən hansıları seçməliyəm? 5'dən böyük olanları seçməliyəm. Yəni 1'i, 2'i, 3'ü, 4'ü, 5'i pozuram. Bir dənə 6'ını seçirəm. Bir dənə də hədd buradadır. Bir dənə hədd burada və 4 dənəsi də burada. Ümumiyyətdə 5 hədd var ki, cavabımız nə eləyir? Mənfi eləyir. Doğru cavabımız oldu deməndir. Tam ilə növbəti misalla ardıcılığın neçə fərqli tam həddi vardır. Görün, çox maraqlı söz deyir. Ardıcılığın həddlərinin neçəsi fərqlidir və tam ədəddir. O zaman ardıcılığa baxağın ayın bərabərdir. Bilirsiniz ki, n'in bütün natural qiymətlərində n plus 5 müsbət ədəddir. O zaman bunu n plus 5 kimi açalım. Minus modul n minus 5. Bu ardıcılığı da iki cür təyin edən n 5'dən böyük bərabərsə n plus 5 minus. Bunu özü kimi açacağım? N minus 5. N 5'dən kiçik bərabərsə n plus 5. Bunu da əksi kimi açacağım? 5 minus n. Başqa üstə bizə verilən ardıcılıq ayın ardıcılığı 10'a bərabərdir. N'lər gedir n böyük bərabər 5'dən. Bir də 2n'ə bərabərdir. N kiçik bərabər 5'dən. Ardıcılığın neçə fərqli hədlərdən neçəsi fərqlədədir. Baxın, ardıcılığın 5 və 5'dən sonraki bütün hədləri 10'a bərabər. Məsələn, baxın, 5-ci həddi, 6-cı həddi, 7-ci həddi və s. Bütün hədlər nəyə bərabərdir? 10'a bərabərdir. Lakin ardıcılığın 1-ci həddi, burada nəzər alacağım? 2'ye bərabərdir. 2-ci həddi 4'ə bərabərdir. 3-cü həddi 6'ya bərabərdir. 4-cü həddi 8'ə bərabərdir. Artıq 5-ci həddi və 5 və sonraki həddlər hamısı 10'a bərabər. O zaman ardıcılığın həddlərinin aldığı qiymətlər 2'dir, 4'dür, 6'dır, 8'dir və 10'dur. Ardıcılıq çoxlu, sonsuz sayda həddi var. İlk 4 həddi 8, 2, 4, 6, 8 və 4'dən sonraki bütün hədlər 10'a bərabər. Başqası ardıcılığın fərqli hədlərinin qiymətləri 5 dənə həddi var ki, daha doğrusu hədlərin qiymətləri arasında 5 dənəsi bir-birindən fərqlidir. Doğru cavabımız oldu A bəndi. Neçə fərqli tam sayı həddi vardır? 5 dənə. Hədlərin özlərini soruşur. Sayın soruşsaydı sonsuz sayda həddi var ki,
Daha doğrusu hədlərin özləri, daha doğrusu sayın soruşur. Hədlərin sayı 5 dənədir. Növbəti misalımıza baxalım. Ayın arıcılığı bu şəkildə təyin olub. Arıcılığın ümumi həddini soruşur misal bizə. O zaman enin yerine 1 yazsam A2 bölək. Burada yazıram. A2 bölək A1 bərabərdir 1'e. Enin yerine 2 yazacağım. A3 bölək A2 bərabərdir 2'ye. Gəlin təzədən yazalım. Biraz balaca yazalım. Demek A2 bölək A1 bərabərdir 1'e. Enin yerine 2 yazanda A3 bölək A2 bərabərdir 2'ye. Enin yerine 3 yazanda A4 bölək A3 bərabərdir 3'ye. Ve nəhayət enin yerine N-1 yazanda enin yerine N-1 yazanda yukarıda A'nı eləyir. Aşağıda da A-1 eləyir. Bərabərdir. Sağda da enin yerine N-1 yazacağım. N-1. Ve bu bərabərlər tərəf-tərəfə vurağın. A2 bölək A1 vuraq. A3 bölək A2 vuraq. A4 bölək A3 vuraq. Nəhayət A'nı bölək A-1. Bərabər sağlarda 1, 2, 3 ve nəhayət N-1. İxtisarlarımızı aparalım təbii ki. Demek A2'ler ixtisar gedir, A3'ler, A4 buradaki ile, A-1 de buradaki ile geçecek. Sürette A'nın kalır, aşağıda A1 kalır, beraberdir. Demek 1 vurak, 2 vurak, 3 vurak, N-1. Tabi ki bu N-1 faktorial demektir. O zaman A'nın bölük A1'i bize 2 verip, beraberdir N-1 faktorial. Buradan da arzunun enince adı neye beraberdir? 2 vurak, N-1 faktorial. Açıq sualıymış bu. Variantlar yoxdur. A'nın bərabərdir. 2 vuraq N-1 faktorial. Növbəti misalımıza baxalım. Ardıcıllığın deyir sabit ardıcıllıqdır. Sabit ardıcıllıq odur ki, orada nə olmalı deyil? N olmalı deyil. Əvvəlcə N-i möhtərcə xaricinə çıxaraqın. P kvadratı, -5P, -6 vuraq N, -2. Burada n'in olmaması için sabit arıcılık ancak ədəddən ibarətdir. A'nın beraber 5. Ancak sabit arıcılık. N'in bütün natural qiymətlerinde 5'e beraber. Məsəl üçün deyirəm. O zaman bu arıcılığın sabit arıcılığının mütləq n olmamalıdır. Yəni n'in əmsalı 0 olmalıdır. P kvadratı -5P, -6 beraber. Sıra P'nin ala biləcəyi qiymətlerin cəmini soruşur. Viet terminine göre P1 ile P2'nin cəmi 5'e beraberdir. Təbii ki, başka yolla da eləyə bilərdiniz bunu. N'in yerine bir dəfə 1 koyardınız, məsəl üçün bir dəfə də 2 yazardınız. A1, A2'ye beraber P'ni de elə tapa bilərdiniz. Və yaxud da N'in yerine 5 koyun, bir dəfə 8 koyun vs. A5, A8'i beraber yine de P'den asılı tənlikdən P'lərin cəmi 5 verəcəkdir. Növbəti misalımız. Demək ki, aynı arıcılığı yine 2 cür təyin olunub. 1 olanda, yəni A1'imiz 1'ə bərabərdir. N'in 2'dən böyük qiymətlərində aynı arıcılığı bu şəkildə təyin olunub. Üçüncü ədə o zaman nəyə bərabərdir? Üçüncü ədə artıq mən 3-2'dən böyük bərabər olduğuna göre burada nəzər alacağım. Demek gəlin üçüncü ədə yox, ikinci ədə tapaq ki, bizə lazım olsun. İkinci ədə nəyə bərabərdir? N'in yerine 2'dən böyük bərabər olduğuna göre burada nəzər alacağım. 2 vuraq A1'ə bərabərdir. Harada N var, yerine 2 yazdım. 2 vuraq A1'imiz misal bizə 1 verib, o da eləyir 2. Bəs üçüncü ədimiz nəyə bərabərdir? N'in yerini 3 yazacağım. 2 vuraq A2'ye bərabərdir. 2 vuraq A2'mizi 2 tapdıq. 4 edir. Və nəhayət A4 nəyə bərabərdir? 2 vuraq A3'ye bərabərdir. 2 vuraq A3'ümüz 4'dür. A3'ümüz, A4'ümüz 8'dir. Beləliklə cavabımız A3 4'dür. A4 8'dir. A2'miz isə 2'dir. 12 ile 2'ye bölüneceğimiz eləcək ki, doğru cavabımız oldu bebendi. Növbəti misalımız, ardıcılığın en büyük həddini tapın. Evvelce ardıcılığı bu şekilde yazdığın 4 üstünde mənfi 1, mənfi 1'i yuxarıya vursa mənfi 2'nin kvadratı, plus 5'in, minus 1. Ve beyaqların biz bununla ilaqalı bir misal demiştik. Yuxarının en büyük həddini tapın. Mənfi 2'nin kvadratı, plus 5'in, minus 1'in en büyük həddi. Mənfi 2'nin möhtərcə xaricinə çıxardacağım. N kvadrat, minus 5 bölü 2'nin, minus 1. Mənfi 2 vuraq, tam kvadrat ayıram. N kvadrat bölü 5 bölü 2'nin, plus 5 bölü 2'nin yarısı 5 bölü 4'dür. Kvadratı 25 bölü 4, 16 əlavə elədim. 25 bölü 16 çıxdı.
bağladık minus 1. O da beraberdir. Mənfi 2 bırak. İlk 3 elde düstur var. Muhtasar mahsuru en çıkak 5 bilet 4'ün kvadrat. Minus 25 bölü 16. Minus 1. Böyle ayın neye, daha doğrusu üst neye beraber oldu? Mənfi 2 bırak. En çıkak 1 tam 4'te 1'in kvadratı. Mənfi 2'nin mənfi 16 25'e vuranda müsbət 8 25 elir. Müsbət 8 25 minus 1. Böyle ayın neye beraberdir? 4 üstünde mənfi 2 bırak. En çıkak 1 tam 4'te 1'in kvadratı üstüne gelerek 8'e 17'ye beraberdir. Bizden en büyük həddi soruşur. 1 tam 4'te 1, en çıkak 1 tam 4'te 1'i sıfıra yakınlaştıran, sıfıra yakınlaşan enin kıymetini tahmalıyor. Bunun en güzel yolu 1 tam 4'te 1'in sağında ve sondaki natural etleri verilen aracılıkta yerine koyun. Hansında en büyük yanırsa onu seçin. Ya da ki ilk baxışdan da görünür ki eni yine 1 yazanda bu daha sıfıra yakın olur. Ama 2 yazanda 4'te 3 elir mühtərizlənirsə kvadratı ne eləyir? Daha büyük gelir bir yazmağına, bir yazmaqla müqayisədir. Demek ki enin yerine 1 yazanda hədd en büyük hədd olacaq. Yəni birinci hədd ilə en büyük hədd demiş 4 üstündə mənfi 2 bırak. 1'dən 1 tam 4'te 1 çıxanda mənfi 4'te 1 eləyir. Kvadrata yüksəldəcəm. Üstəklə 8, 17. 4 üstündə 16'da 1'i mənfi 2'ye vuranda mənfi 8'e 1 eləyir. Üstəklə 8, 17. Bu eləyir 4 üstündə 2, o da eləyir 16. Başqa sözlə ardıcılığın birinci həddi ilə ən böyük həddi imiş, o da 16'dır. Növbəti misalımıza baxalım. Deyir ki, ardıcılığının başdan, yəni ilk həddən etibarən neçənci həddi tam ədəddir? Yəni ilk neçənci həddi tam ədəddir? Demək ki, biz elə bir enin yerinə elə bir qiymət qoymalıyam ki, faktorialın hesabı 25'e böləndə qiymət tam ədəd olsun. Yəni en faktorial ədədi 25'e tam bölünməlidir ki, ardıcılığın həddi tam ədəd olsun. Məlumdur ki, faktorial içərisində 25'e tam bölünmək üçün en faktorial vuruqların içərisində 2 dənə 5 olmalıdır. Diqqətlə baxsaz, 8 faktoriala qədər, hətta 9 faktoriala qədər bir dənə 5 vuruğu var. Məsələn, 9 faktorialı götürürəm, bir dənə 5 var. Başqa 5 yoxdur burada. Yəni, 9 faktoriyal heç vaxt 25'e bölünən ədəd deyil. Amma 10 faktorial götürsəm, ilk dəfə olaraq, 1, 2, 3, 5 və nəhayət vuraq 10. Burada da 5 var, burada da 5 var və 10 faktorialda da mütləq 25'e bölünür. Hətta 10 faktorial yox, 10 faktorialdan sonraki bütün faktoriallar 11 faktorialda 25'e bölünür. 12 faktorialda və s. Bizdən ilkin olanı soruşur. Demək, 10-cu həddimiz, 10-cu həddimiz 10 faktorial bölək 25'dir ki, bunun da nəticəsi mütləq tam ədəddir. Çünki 10 faktorial 25'e bölünür. Bizdən ilkini soruşur. Cavabımız olacaq 10-cu həddimiz tam ədəddir ilk olaraq, ilk dəfə olaraq. 10-cu həddən sonraki bütün həddlər onsuz da tam ədəddir. Amma ilk tam ədəd 10-cu həddin özü oldu. Növbəti misalımız. Burada misallarımız qutarıb. Əziz şagirdlər, bu mövzu ilə bağlı sizə təbii ki, mövzunun misalları həddən artıq çoxdur. Bacardığım qədər maraqlı misalları sizə izah etməyə çalışdım. Növbəti mövzumuz, videomuzda məhz ədədi və həndəli silsilə bağlı misallar izah edəcəm. Növbəti videoda görüşənədək. Hələlik.